Kriminal aləmdə Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifov Türkiyədə qətlə yetirilib. O, Antalya'da şam etdiyi zaman yaxınları tərəfindən suiqəstə məruz qalıb. Lotu Quli'nin başından 4 güllə yarası aldığı bildirilir. O, xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. İlkin məlumata görə onu öldürən şəxs də yaralanıb və hadisə yerindən qaçmağa müvəffəq olub. Ancaq cinayətkar Antalya Dənizli yolunda polislər tərəfindən saxlanılıb. Qatilin kimliyi ilə bağlı rəsmi məlumat olmasa da, Müsavat.com-un yaydığı xəbərdə bildirilir ki, bu şəxs Lotu Quli'nin öz yaxınlığındakı adam, Xan Əhmədlinski ləqəbli kriminal avtoritetdir. Xan son zamanlar Quli'nin öz təşəbbüsü ilə onun yaxın əhatəsinə daxil olub.